Yüzlərlə Suriyalı döyüşçü Rusiya tərəfində Ukraynaya qarşı döyüşmək üçün Rusiyaya yollanır. Onlardan ilk 300-ü artıq ölkəyə çatıb. Bu barədə New York Times məlumat yayıb. Məlumata görə onlar Ukraynaya göndərilməzdən əvvəl Rusiyada hərbi təlim keçiblər. Söhbət Suriya müharibəsi zamanı Suriyada Bəşər Əsədin tərəfində vuruşan hərbi birləşmələrindən gedir. Daha çox yaraqlının yolda olduğu bildirilir. Stat. Suriyalı yaraqların müharibədə iştirakının motivi puldur. Onlara söz veriblər ki, döyüş əməliyyatlarında iştirak etməyəcəklər. Məsələn, anbarların və yanacaq bazalarının mühafizəsini onlara həvalə edəcəklər. Ruslar Ukraynadakı müharibəyə 16 min Suriyalı cəlb etmək istəyir. Onlar 20-45 yaş arası, çəkisi 50-90 kilogram arasında kişilər olmalıdır. Döyüş təcrübəsi olanlara üstünlük verilir. Onlara ayda 1000-2000 dollar maaş vəd edirlər. Statın sonu.